Bugün AXŞP sədrinin müşaviri Məmməd İbrahimin məhkəmə prosesi keçirilib və hakim hökm oxuyub. Hökmə əsasən Məmməd İbrahim 5 ay 22 gün müddətinə azadlıqda məhrum edilib. 2 ay 20, 10 gün qalıb da, 3 ay gedib. 10 gün. Hakim 10 gün çıxdı. Məhkəmə əslində gözlədiyimizdən yüngül qərar verdi. Biz 6 ay gözləyirdik, hakim sağ olsun, oradan bir 10 gün azaldı, 5 ay 20 gün verdi, 2 gündə köhnə cəzasından qalmışdı və 167 manat ekspresiya xərcində qoydular üstündə ki, onu da sən ödəyəcəksən. Heç sən, yəni, əgər bu cəzanın da 3 ay 10 günü gedib, yəni martın ortasında bitəcək cəzası. Döşəyin araşından balta çıxarıb bir məsələ çıxmalıdır, marka ortasında. Nə vaxt çıxmalıydı birinci dəfədə? Birinci dəfədə sentyabr ayının 30-u 2018-ci ildə çıxmalıydı. Apellyasiya şikayəti biləsiniz? Bəli, apellyasiya şikayəti olur. Xatırladaq ki, Məmməd İbrahimin cəza müddətinin başa çatmasına 2 gün qalmış, saxlandığı 16 saylı cəza çəkmə müəssisəsində yatağından bıçaq dəyəsi tapıldığı iddia olunaraq, ona qarşı Cinayət Məcəlləsinin 317-2.1 həbsdə saxlanılan şəxs tərəfindən qadağan olunmuş əşyaların hazırlanması, saxlanması və ya istifadəsi maddəsi ilə ittiham irəli sürülmüşdür.